Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. FHN-dən qəzet azadaxılı olan müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, sentyabrın 2-si axşamdan başlayaraq, 4-ü səhərədək ölkə ərazisində hava şəraitinin dəyişəcəyi, güclü külək əsəcəyi, bəzi yerlərdə intensiv yağış yağacağı və şimşək çaxacağı proqnozlaşdırılır. Gözlənilən hava şəraiti ilə əlaqədar, Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, güclü küləyin səbəbi ola biləcəyi təhlükələrdən qorunmaq üçün diqqətli olmağı, müvafiq təhlükəsizlik qaydalarına ciddi əməl etməyi və zərurət olmadığı halda bayıra çıxmamağı tövsiyə edir. Həmçinin güclü külək zamanı, xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsi mürəkkəbləşdiyindən yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir. Unutmayın, qaydalara biyanəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin, deyə müraciətdə bildirilib.